Allahım, mən qulam, sən Allahsan. Mən istəyənəm, sən verənsən. Mən susuyanam, sən suvaransan. Mən möhtacam, sən ehtiyac ödəyənsən. Mən özümə yetməyən, sən hər şeyə yetənsən. Mən məni bilməyən, sən məni məndən yaxşı bilənsən. Mən məndə olmayan, sən şah damarımdan yaxın olansan. Qul qul kimi istəyər, sən Allahca verənsən. Halım ərzi halımdır, duruşum duam. Sənsizsəm nəyim var, sənliysəm nə qəm. Allahım, imanı olanın imkanı tükənməz. İmandan və Qur'andan ayırma. Qur'andan məhrum olana nur çata bilməz. Kitaba uyanlardan qıl, kitabına uyduranlardan qılma. Qur'anı bizdən razı, bizi Qur'andan razı qıl. Hesab günündə Qur'anı şahid qıl. Bizə Qur'anı aç. Susuz ürəklərimizə vəhyi əllərimizlə saç. İnsanlıq zaman çölündə bu suya möhtacdır, ya Rəbbi.